istəyirsən, fasadını çəkmək istəyirsən, çək. Rəqəmə bax bir də, rəqəmə bax. 269 min, 3 sot yarım. Mərdəkanda Ağ Ev tərəfdədir. Merlin, Ağ Ev, bax o istiqamətdədir. İndi videolar çox olur, yəni yerlərini deyirəm də mən ki, harada yerləşir, təqribi yerlərini deyirəm. Bura mətbəximizdir, yay mətbəxi. Qəşəngdir, yaxşıdır, gözəldir. Burada tualetidir, ayaq yolusu, yəni belə bir pamet döşənilib, kərpiç rəngi. Bu ilə o eyni rəngdədir, uyğunlaşdırıblar. Hovuzumuz, evin sol tərəfinə keçid, evimiz qəşəng təmiri var. Ürək açan evdir. Burada da belə bir boşluq var. Keçmək olur, gördünüz. 070 858 31 44. Rəqəmə bax, 269. 3 sot yarım. Buyur. Kim alsa Allah xeyir versin. Xeyirli olsun, xeyirli olsun. Mətbəx. Bax, belə qəşəng yığıblar divar içi, düzdür. Stipoldur. Girişdə belə güzgü, balaca dolabı, qonaq otağı genişdir, haradasa bir 8-8 yarım uzunluğudur. Haradasa 4-4 yarım da eni. 3 dənə də yataq otağı. Bura balaca yataq otağıdır, uşaq yataq otağı, yəni. Bura hamamla ayaq yolusu. Və o uşaq otağından da əlavə 2 dənə yataq otaq var. Təbii ki, aşağı yerləri var. Qiymətli aşağı yer olacaq. Sənədlər də ki, qaydasındadır. Yəni, evin də torpağında sənədi var. Buyur. Bu otağında hamam tualeti var idi. 070 858 31 44 nömrə profildə var. Zəng eləyin, gəlin. Baxın, hansını bəyənsəniz alın. Yəni kanalda baxın da evlərə baxın. Əgər bunu bəyənmədinizsə, başqasını bəyəndi, ya başqa çoxdur orada evlər. Bir-bir səhifəni adlayım, belə yavaş-yavaş qaldırın, baxın. Bunu yazdım üstlərinə Mərdəkan. Təzə evlər, yəni bu ilki 2026-cı il, mart ayında olan. Yəni 3 ildən sonra zəng eləməyin ki, o ev qalıb, yox. O bu gün tarixini də dedim. Kim alsa Allah xeyir versin, gözləyirəm zənginizi. Sağ olun.